Bir zamanlar önceymiş. Birbirimizi sevirdik. Belki de mənə elə gəlirmiş. Belki de mən səni sevirmişəm, sən yox. Çox insafsız imişsən sən. Sənə nə eləmişdim axı mən? Sənsiz özümü təsəvvür belə eləmirdim. Nə idi axı günahım? Niyə belə elədim? Axı xoşbəxt idik biz. Axı hər günümüzü birgə keçirirdik. Hərdən oturub o günləri xatırlayıram. Yadındadır mı sənə keçirdiyimiz o günlər? Əl-ələ tutub gəzərdik. Saçlarını sallayardım. Öpərdim saçlarını. Sən də başını qoyardın çiynimə. Sonra dayanıb üz-üzə bir-birimizin gözlərinə baxardıq. Hər zaman belə deyərdin mənə. Bircə yaşlanacaq sevgilim. Səni sevirəm deyərdin mənə. Deyib gülərdik. Sevinərdik. Elə bilərdik ki, bizdən xoşbəxti yoxdur bu dünyada. Elə sanardıq ki, sanki bu dünyada sadəcə ikimiz varıq. Sanki bu dünya ikimiz üçündür. Nələr baş verdiyini hələ də anlamıram. Mən də heç vaxt anlamayacağım. Çünki hər şey bir anda baş verdi. Artıq başqa ərə tutduğunu gördüm. İnanmadım gözlərimə. Fikirləşdim, bəlkə də mənə ilə gəlir. Amma yox, hər şey doğruymuş. Demək ki, məni sevməmişsin. Bəlkə də sevilmişsin, nə bilim. Amma bunlar həqiqəti dəyişmir. Sən artıq başqa bölünmə oldun. Axı biz əhd beyman bağlamışdıq bir-birimizlə. Axı biz and içmişdik. Axı biz and içmişdik ki, heç vaxt ayrılmayacaq. Nə oldu bizə? Axı niyə ayrıldıq biz? Nə oldusa oldu. Artıq gerçəkləri dəyişmək olmur. Nə sən əhdinə sadiq çıxmadın, nə də mən. Ay zavallı, insafsız imişsən sən. Məhv elədin bütün arzuları, duyğuları, hissləri. Artıq mən həmin insan deyiləm. Artıq arzusuz, duyğusuz, hissiyatsız bir insan olmuşam mən. Söz vermişdik ki, bircə yaşlanıb öləcəkdik. Düzdür, öldük. Cismən olmasa da ruhən öldük biz. Sevgimizi öldürdük biz.